Bu il pambığın hər hektarından 30-35 sentner məhsul gözlənilir. Mütəxəssislərin əvvəlki illərlə müqayisədə bu il ciddi artım proqnozlaşdırdığı bildirilir. Fermer Əli Şəhmədov 10 ildən çoxdur ki, təsərrüfatla məşğuldur. Bu il 3 hektar sahədə pambıq əkib. Pambıq tarlalarına agrotexniki qaydada qulluq göstərib. Hələ ki, su problemini rast gəlməmişik. 2 dəqə suvarmışıq, 3-cü hazırlaşıram. Vaxtında kultivasiya yaratdırmışıq. Hər bir şolda indiki vəziyyətlə 10-12 qoza var. Formalaşmış qozadan gedir söhbət. O mayalanmış qozalar biz saymırıq. Yəni ki, 25-də ən aşağısı 20-25 qoza hər bir şolda olacaq. Kürqaraqaşlı kəndindəki pambıq tarlalarında məhsuldarlığın yüksək olduğu deyilir. Hər hektardan 30-35 sentner məhsul götürmək mümkün olacaq. Ümumilikdə isə bu il salyanda 7055 hektar sahədə pambıq əkilib ki, bunun da 500 hektardan çoxu Kürqaraqaşlı kəndinin payına düşür. Eyüb Məmmədov, Vüqar Məlikov, Salyan.